Allah'ım elə bir araman da olsun, ona puç olarsan. Ağıl ol, ağıl ol dedim sənə. Mən hansı efendimiz həbs alma. Bugün gəlmişik Fashion Mama'ya. Bilirsiniz ki, bir tək Azərbaycanda yox, bu bir neçə ölkədə belədir. Yüksək keyfiyyətdə, yaxşı hamilə geyimlər tapmaq çox çətindir. Amma Fashion Mama'da o qədər zövqlü, o qədər gözəl geyimlər var ki, və onu deyim ki, iç geyimlər də var. Ancaq hamilələr üçün. May ayında isə yeni kolleksiyalarımız olacaq, möhtəşəm kolleksiya olacaq. Gəlin bərabər seçim edək. Çok güzel. Alışverişimizi elədik.